Axşamınız xeyir. May ayının 8-ci olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə respublika ərazisində havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə və səhər bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı ehtimalı var. Gecə və səhər ayrı-ayrı yerlərdə duman olacaq. Şərq küləyi əsəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında gün ərzində yağmursuz olacağı bildirilir. Gecə 8-13 dərəcə isti, gündüz 21-26 dərəcə olacaq. Yuxarı Qarabağ, həmçinin Daşkəsən-Qədəbəy rayonlarında havanın yağıntısız keçəcəyi gözlənilir. Lakin gecə bəzi yerlərdə şimşək çaxacağı, az yağış yağacağı ehtimalı var. Termometrlər gecə 3-8 dərəcə isti, gündüz 12-17 dərəcəni göstərəcək. Qarabağ və Qərb zonasında gecə bəzi yerlərdə şimşək çaxacağı, yağış yağacağı ehtimalı var. Belə ki, Qazax, Gəncə, Göranboy, Tərtər, Ağdam, Füzuli, Cəbrayı rayonlarında havanın yağmursuz olacağı gözlənilir. Gecə 9-14 dərəcə isti, gündüz 20-25 dərəcə olacaq. Balakən, Zaqatala, Qax, Şəki, Oğuz, Qəbələ, İsmayıllı, Ağsu, Şamaxı, Siyəzən, Şabran, Xızı, Quba, Xaçmaz, Qusarda gecə bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı ehtimalı var. Hərarət gecə 8-13 dərəcə isti, gündüz müsbət 18-23, dağlarda gecə 2-7 dərəcə isti, gündüz müsbət 14-17 dərəcə arasında dəyişəcək. Mərkəzi aranda yağmursuz hava şəraiti müşahidə ediləcək. Sinoptiklər gecə 10-15 dərəcə isti, gündüz müsbət 22-27 dərəcə olacağını vəd edirlər. Masallı, Yardımlı, Lerik, Lənkəran, Astarada havanın yağınsız keçəcəyi bildirilir. Gecə və səhər bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Temperatur gecə 12-15 dərəcə isti, gündüz müsbət 18-23, dağlarda gecə 8-11 dərəcə isti, gündüz 13-18 dərəcə arasında dəyişəcək. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz olacağı gözlənilir. Gecə 11-14 dərəcə isti, gündüz müsbət 18-21 dərəcə olacaq. Gəncə şəhərində yağmursuz hava şəraiti müşahidə ediləcək. Şərq küləyi əsəcək. Termometrlər gecə müsbət 13, gündüz 23 dərəcə istini göstərəcək. Hava haqqında məlumatdan xəbər tutdunuz. Və son dəqiqəyə görə Gəncə şəhəri Bayraq Meydanının qarşısında yerləşən Brent House mağazasına təşəkkürümü bildirirəm. Sevilmək zəngin olmaqdan daha xoşdur. Çünki sevilmək xoşbaxt olmaq deməkdir. Hər zaman sevib seviləsiz. Sağ olun, salamat qalın.